Ramazan ayı ayların içinde ən fəzilətli aydır. Ramazan ayı ayların ağasıdır, sultanıdır. Ramazan ayı yeganə aydır ki onun adı Quranda çəkilib. Quran-ı Kərimdə heç bir ayın adı gəlməyib, heç bir ayın. Yeganə aydır ki onun adı Quranda çəkilib. Şəhrü Ramazan əl-ləzi unzila fihi el-Qur'an. Ramazan ayı o aydır ki, Allah Qur'anı o ayda nazil edib. Bu ayə Qur'an ayəsidir. Ramazan ayı o qədər möhtəramdır ki, Allah onun adını Qur'an-ı Kərimdə çəkib. Ramazan ayı o qədər möhtəramdır ki, Hədislərdə var: "La taqulu ja' Ramazan və zəhə Ramazan." Bizə tövsiyə edirlər ki, deməyin: "Ramazan ayı gəldi, Ramazan gəldi, Ramazan getdi." Ramazan ayının adını hörmətlə çəkin. Deyin: "Ramazan ayı gəldi, mübarək Ramazan ayı gəldi." "Ramazan gəldi, Ramazan getdi" deməyin. Bu hörmətli bir aydır, onun adını hörmət və ehtiramla çəkin. Allah bu ayın özünü də hürmətə layiq bilib və bu ayda bizə oruc vacib eləyib. Bu ayın vacib əməli oruç tutmaqdır. Oruç tutmağın mənası nədir? Niyə biz oruç tutmalıyıq? Niyə Allah insanın oruç tutmasını insana vacib eləyib? Mən biz acımdan öləndə, əziyyət çəkəndə Allahın xoşu gəlir bizə əziyyət versin. Nəuzullah, yoxsa yox, başqa bir səbəb var. Orucun mənası nədir? Niyə görə Allah bizə orucu vacib eləyib? Onun neçə cavabı var, bir cavabı yoxdur deyə bu səbəbə görəm. Müxtəlif cavabları var. İmamlardan da soruşublar, imamlar da, peyğəmbər də özü cavab verib müxtəlif yerlərdə. Nəçə səbəblər göstəriblər orucun, orucun vacibliyi üçün. Onlardan biri hişalı ibnə Həkam İmam Cəfər Sadiq əleyhissəlamdan soruşdu. "Ka oruc niyə vacibdir?" İmam buyurdu ki, "Oruc ona görə vacibdir ki, Oruç ona görə vacibdir ki, varlı ilə kasıb arasında bərabərlik yaransın. Varlılar ildə bir ay oruç tutmaqla kasıbların halından xəbərdar olsunlar. Varlı ilə kasıb arasında bərabərlik yaransın. İmkanlı adamla fəqir adam arasında bərabərlik olsun. Oruç bunun üçündür. Orucun vacibliyinin bir səbəbi budur ki, cəmiyyətdə insanlar düşünsün ki, mən tək deyiləm, başqalarının taleyinə də cavabdehəm mən. Ancaq öz qarnın doysun, ondan sonra dünyadan heç gün çıxmasın, belə yaşayışı İslam qəbul eləmir. İslam buyurur ki, siz cəmiyyətə görə cavab verəcəksiniz. Özü tox, qonşusu ac yatan adam cavab verəcək qiyamətdə. Allahın huzurunda. Biraz mən çərçivəsindən çıxım. Mən həmsizliyi sərhədlərin dağıdım. Çalışın insanların dərdini ürəyinizdə gəzdirasınız. İnsanların qüssəsini ürəyinizdə gəzdirasınız. Ələyləssalamın dediyi kimi, uzqar yerlərdə bir adam az yatıbsa mən tox necə yata bilərəm? Mənim gözümə yuxu getməz. Bu ruhliyədə məsələn neçə nəfər olar indi? Bu ruhliyədə məsələn Heç bir məscidin içində bir-birindən xəbəri var, bir məscidin içində. Heç bilir yanında oturan iftara bir şey tapır, yeməyə yox. Heç onu bilmir. İslam buyurur ki, oruc onun üçündür ki, varlılar kasıbların halından acıq olsunlar. Varlılar başa düşsün ki, Allah ruzunu onlara ona görə verib ki, başqalarına xərcəsinlər. Mənimdir yox. Allah onu verib ki, başqalarına xərcləyəsən, əqidəyə xərcləyəsən, haqqə xərcləyəsən. Bunun üçün verib sənə. Bu imtihan vasitəsidir. Bir gün gələcək, bir gün gedəcək. Amma səndən soruşacaq sonra. O gələcək, gedəcək, amma yerində sorğu-sual gələcək. Allahın huzurunda dayananda varlının sorğu-sualı da uzun çəkəcək. Hardan qazandın? Hara xərclədin? Niyə falan yerə xərcləməli idin, xərcləmədin? İnsanların ehtiyacı var idi, sənin də imkanın vardı. Niyə görə eləmədin? Bunu soruşacaqlar. Elə bilərdin qazandığın özündür, yox Allah sənə əmanət vermişdi ki, sənin vasitənlə dinni qabağa aparsın. Sənin vasitənlə Taşka imkansız insanlara kömək olsun. Orucun bir mənası budur ki, oruc insana bu həqiqətləri yada salır, xatırladır. İnsan başa düşür ki, doğrudan da insanlar var ki, heç yeməyə, çörək tapmır. Mən bir ay belə acam, insanlar ömrü boyu belə acıqdı. Bu orucun bir mənasıdır. Əlbəttə bu orucun ən aşağı dərəcəsidir, ən aşağı səviyyəsidir. orucu ən aşağı dərəcəsidir. Bu niyə İslam ala hamse fi əşya. İslam 5 sütunun üzərində dayanır. Peyğəmbərdən də hədis səhv eləmirəm. Bəli peyğəmbərdən olmalıdır. Və hər halda hər hansı məsəndəndir hədis. İslam 5 sütunun üzərində qurulub. Ala salat və zəka və həcc və sav və vilayət. İslam beş sütunun üstünde durup, bu sütunlardan birincisi namazdı, ikincisi zekattı, üçüncüsü hacdı, dördüncüsü orucdu, beşincisi de ehlibeytin i Beyt'in Beş sütunun üstünde din diyanı, bunlardan biri olmasa din binası haraba kalar, bunlardan biri yoksa din yoktu. bir üçün namaz boynunda vacibdir, hamının namaz vacibdir. Namazın qılmırsa onun dini ola bilməz. Namazsız din yoxdur. Zəkatsız din yoxdur. Həcc boynuna gəlib həccə getdirsə, onsuz din yoxdur. Və o sütunlardan biri də orucdur. Bir oruc ki, bir içim su ilə batil olur, o dinin sütunu ola bilməz. Oruc daha mühüm məsələdir. Oruc qarnı aç saxlamaqdır, vallahi. Orucun ən aşağı dərəcəsi budur ki, insan ac qala. Ən aşağı, ən asan məsələsi budur. Orucun ən asan məsələsi budur ki, neçə saat insan ac qala, susuz qala. Oruc bundan ibarətdir. Ramazan ayının orucu budur ki, insan ac, susuz qalsın. O orucun ən ibtidai dərəcəsidir, ən aşağı dərəcəsidir. İmam Rıza (aleyhissalam) başqa bir hədisdə orucun fəlsəfəsini belə açıqlayır. Buyurur ki, insan aclığa dözür, çünki Allah buyurub. İnsan susuzluğa dözür, çünki Allah buyurub. Allahın əmrini yerinə yetirir, Allahın hökmünə tabe olur. Bu da orucun bir dərəcəsidir. Ki düzdü insana çətindir, amma insan dözür. Niyə? Çünki Allah istəyib ki, yeməyə, içməyə. Bu birincidən də biraz yuxarı dərəcədir. Allahın istediyinə görə çətinliklərə dözür, məşəqqətə dözür. Bir qarın çörəyi yemir, neçə saat nə olar yeməz. Axşam yeyəcəksən onsuz da. İnsanlar o neçə saat az qalmaməğa görə orucunu pozur. Bir gün orucunu da pozan adama 60 gün kəffarə qalır. 60 gün kəffarə verməlidir. Qəsdən bir adam bir gün orucunu yisə. Necə saat insan imtahan olunur. Başqa aylarda insana halal olan şeylər bu ayda indi necə saatda haramdır. Allahın xoşu gəlir bəndədən. Bəndə o adamdakı Allah necə istəyir, buda eləyir. Azan verildi, yeməlisən, yeyir. Sübhanı verildi də yeməyi saxlamalsan saxlayır. Allah nə istəyir, o nə edir. Bu adamdan Allahım xoş gəlir.